Əlilliyin müəyyən olunması meyarları ilə bağlı yeni layihədə bir sıra yeniliklər nəzərdə tutulur. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsində əlilliyin ekspertizası və reabilitasiyası sahəsində qanunvericiliyin təkmilləşdirilməsi mövzusunda keçirilən diləmədə deyib. Əlillik artıq 3 dərəcə ilə və ya sağlamlıq imkanları məhdud kimi dar çərçivədə deyil, daha geniş spektrdə faiz diapazonunda dəyərləndiriləcək. Babayev qüvvədə olan normativ hüquq aktlarının bu layihəyə uyğunlaşdırılması məqsədilə ediləcək təklifləri də diqqətə çatdırıb. Yeni meyarlarla bağlı qanunvericiliyə dəyişikliyə edilməsi layihəsindən bəhs edib.